Bugündən Bakıda Böyük Moskva sirkinin dünyada yeganə olan heparlar sirkinin çıxışları başlayıb. Sirkin gastrolları martın 27-sinə də keçiriləcək. Gündə 3 tamaşa təqdim olunacaq saat 12-də, 15-də və 19-da. Gepardlar Adası adlanan proqram ilk dəfədir ki, şəhərimizdə çıxış edir və çox unikal süjeti olan bir proqramdır. Proqramda dünyada yeganə olan gepardlar atraksiyonu çıxış edəcək. Bundan başqa kenguru ilə çox maraqlı bir nömrə var. Kengurunun məhəbbəti adlı belə bir nömrə var. Digər əhəlləşdirilmiş heyvanlarla, itlərlə, tutuquşularla və s. maraqlı nömrələr var. Çox gözəl illüziya atraksiyonu çıxış edəcək. Maraqlı hava nömrələrimiz var və təbii ki, balacaların ən çox sevdiyi klonların nömrələri olacaq. Tamaşanın süjetine göre iki dost mitik Hepard Adası axtarışında bütün dünyanı dolaşırlar. Hepardlar Adası programının rehberi Darya Kostyuk'du. O, son 15 ilde heparlarla işleyen yegane sirk ustasıdır. Я только с виду хрупкая, но внутри есть, конечно, у меня сила. Мен öz işimi çox sevirəm. Zahirən zəif görünsəm də çox cəsarətliyəm və bütün heyvanlarla ümumi dil tapa bilmişəm. Mən çox heyvanla işləmişəm, lakin hepardlarla tanış olandan və işləməyə başlayandan sonra anladım ki, bu sanki kosmosdur. Onlar insanlara bənzəyirlər. Mənə həmişə elə gəlir ki, onlar bu dəqiqə dil açıb danışacaqlar və biz bir-birimizi anlayacağıq. Əlbəttə onlar təhlükəlidir. Mənim əllərimdə, ayaqlarımda, kürəyimdə yara izləri var. Bu izlər mənim qeyri-peşəkar olduğum vaxtlar yaranıb. Sonra təcrübə topladım və daha hepardlarla bağlı başıma xoşa gəlməz işlər gəlmir. Təcrübə, istək və uğur bunlar bir-biri ilə bağlıdır. Hepard təbiətin ən gözəl, cəsarətli, şıltaq və nəcib heyvanlarından biridir. Pişik kimilər fəsiləsindən olan hepard daha çox Afrika və habelə yaxın şərq ölkələrində təsadüf edilən yırtıcı heyvandır. O 3 saniyə ərzində sürətini saatda 112 km çatdıra bilər. Elnarə Baxışova, Leyla Qurbanova, CBC.